Space xəbərə baxırsınız. Qida Təhlükəsizliyi Agentliyi ölkədə dönərxanaların sağlamlaşdırılması layihəsini davam etdirir. Layihənin məqsədi dönər biznesi ilə məşğul olan müxtəlif qida obyektlərinin texniki normativ hüquqi aktların tələblərinə və beynəlxalq standartlara uyğunluğunu təmin etməkdir. Layihənin həyata keçirilməsi nəticəsində dövlət özəl sektor əməkdaşlığının daha da inkişaf etdirilməsi, davamlı rəqabət mühitinin formalaşdırılması, əhaliyə sağlam ictimai yaşayış xidmətlərinin göstərilməsi nəzərdə tutulur. Qeyd edək ki, layihənin Qida Təhlükəsizliyi Agentliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Agentliyi, İqtisadiyyat Nazirliyinin Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və ABAD birlikdə həyata keçirir. Layihə çərçivəsində onu Bakıda, onu regionlarda olmaqla 20 dönər biznesi ilə məşğul olan qida obyekti müəyyənləşdirilib və həmin obyektlərin sağlamlaşdırılması istiqamətində tədbirlərə start verilib. Əməkdaşlarımız tərəfindən bu obyektlərdə metodiki köməkliklərin göstərilməsi prosesi həyata keçirilib. Bütün zəruri metodiki göstərişlərlə həmin obyektlər təmin edilib. Eyni zamanda bu obyektlərdə işçi heyətin təlimatlandırılması, keyfiyyətə nəzarət üzrə mexanizmin qurulması istiqamətində zəruri tədbirlər görülüb. Dönər biznesi ilə məşğul olan obyektlərin sağlamlaşdırılması layihəsinin əsas məqsədi turizm baxımından əlverişli və ictimai əhəmiyyət kəsb edən yerlərdə fəaliyyət göstərən dönər biznesi ilə məşğul olan obyektlərin fəaliyyətinə dəstək olmaq və bununla da orada sosial cəhətdən həssas qruptan olan vətəndaşlarımızın işinə təmin olmasına dəstək verməkdir. Bu layihə çərçivəsində biz 20 obyektdə dönər biznesinin inkişaf etdirilməsi üçün xüsusi avadanlıqlar təqdim edəcəyik ki, bunun da qarşılığında onlar xüsusi əsas qruptan olan vətəndaşları işinə təmin edəcəklər.